Proqramımız davam edir. Bir sıra mövzular var ki, hələ onu danışmamışıq. Amma sizin diqqətinizi çəkəcək məsələlərdir, əmin ola bilərsiniz. İrəliləyən dəqiqələrdə bütün bunların hamısını canlı efirdə danışacaq. Əvvəlcə anonslara nəzər salaq, görə ki, bu saat ərzində nələri danışacaq, hansı xəbərləri sizinlə bölüşəcəyik. Azərbaycan ordusunun istehkamçıları indiyə qədər 7000 hektardan çox ərazi təmizləyərək müvafiq dövlət qurumlarına təhvil veriblər, təfərrüatları təqdim edəcəyik. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump COVID-19-dan dəyən ziyana görə Çindən 10 trilyon dollar məbləğində kompensasiya tələb edib. Trump'ın qalma-qallı açıqlaması var. Fransa COVID-19 pandemiyasına qarşısını almaq üçün səyahət məhdudiyyətlərini tətbiq etdiyini Türkiyəni qırmızı ölkələr siyasından çıxarıb. Bu istiqamətdə bir sıra məsələləri də sizin diqqətinizə çatdıracaq. İndi isə saatın əsas xəbərlərini bölüşək. Təhsil Nazirliyinin tabeliyində Təhsil Tələbə Krediti Fondunun nizamnamə kapitalının məbləği açıqlanıb. Fondun nizamnamə kapitalının məbləği 80 milyon manat təşkil edir. Fondun əmlakı nizamnamə kapitalından, təhsilçinin verdiyi əmlakdan, həmçinin dövlət büdcəsindən ayrılan vəsaitdən, fəaliyyətindən əldə olunmuş gəlirdən, iyanələrdən, grantlardan, cəlb edilən investisiyalardan və qanunla qadağan edilməyən digər vəsaitdən formalaşacaq. Azərbaycan ordusunun istehkamçıları qardaş Türkiyədən gələn istehkamçılarla birlikdə indiyə qədər 7000 hektardan çox ərazi təmizləyərək müvafiq dövlət qurumlarına təhvil veriblər. Bu barədə mühəndis qoşunlarının zabiti Polkovnik Ceyhun Bağırov deyib. Onun sözlərinə görə Türkiyədən 20 ədəd memat tipli texnika alınması planlaşdırılıb. Bunun da Azərbaycana gətirilib və hazırda işğaldan azad edilən ərazilərdə mina və partlamamış döyüş sursatlarından təmizləmədə istifadə edilir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan yaxın günlərdə Rusiya Prezidenti Vladimir Putin'dən görüşəcək. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan jurnalistlərin suallarını cavablandırarkən deyib. Türkiyə Prezidenti bildirib ki, Zəngəzur dəhlizi ilə bağlı Rusiya tərəfinin gecikdirmə niyyətinin olduğunu düşünmür. Tam əksinə, Rusiya bu məsələdə kömək eləmək niyyətində olduğu görünür. Yaxın vaxtlarda ikili görüş keçirdəcəyik deyə Ərdoğan qeyd edib. Fransa COVID-19 pandemiyasının qarşısını almaq üçün səyahət məhdudiyyətləri tətbiq etdiyi Türkiyəni qırmızı ölkələr siyasından çıxarıb. Bu barədə Türkiyənin Parisdəki səfiri Əli Onanır Twitter hesabında paylaşım edib. Məlumata görə, Fransa səyahət məhdudiyyətləri siyasında Türkiyəni qırmızıdan narıncı rəngə keçirib. Bundan əlavə, Türkiyədən Fransaya gedən sərnişinlər üçün məcburi 10 günlük karantin ləğv edilib. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump COVID-19-dan dəyən ziyana görə Çindən 10 trilyon dollar məbləğində kompensasiya tələb edib. O, bunu Fox News telekanalının efirindən deyib. Qeyd edib ki, 10 trilyon dollar yalnız Amerika Birləşmiş Ştatlarına ödənilməli olan məbləğdir. Qalanlarına isə daha çox ödəməlidir. Qeyd edək ki, mayın 27-sində Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden ölkə kəşfiyyatını koronavirusun əmələ gəlməsi ilə bağlı nəzəriyyəyə daha çox diqqət ayırmağa çağırıb. O, bu istiqamətdə işi yekunlaşdırmaq üçün kəşfiyyata 90 gün vaxt verib. Saatın əsas xəbərlərini sizinlə bölüşdük. Gözümüz həm də xəbər lentindədir. Yeni xəbər gəlsə, dərhal diqqətinizə çatdıracaq. İndi əməkdaşımız Rəvanə Səmədova ilə danışacaq. Mövzumuz isə operativ qərargahın qərarlarından biridir. Ötən saatda bir çoxlarını şərh etdik. Oxu zalları və kitabxanalarla bağlı da yeni qaydalar var. Daha doğrusu, məhdudiyyətlər. Böyük ehtimal ki, bu əsasda Rəvanə daha geniş danışacaq. İndi birbaşa bağlantıda. Rəvanə, bir daha səni salamlayaq. Mən də bir daha salamlayıram Fidan, həm səni, həm də Rəhmanı. Bəli, qeyd etdiniz artıq ki, mövzumuz hansı istiqamətdə olacaq. Bundan əvvəlki saatda çatdırdığımız xəbər kimi bu da operativ qərargahın sonuncu qərarları ilə bağlı olacaq. Hansı ki, bu kitabxanalarda və oxu zallarında, yəni kitab satılan yerlərdə müəyyən qərarların tətbiqi ilə bağlıdır. Bu qərarlar əsasən satışlarda onlayn satışa daha üstünlük verilməsi və o cümlədən bu cür kitab satılan hissələrdə oxu zallarının
fəaliyyət göstərməməsi ilə bağlıdır ki, bu da tövsiyə kimi verilirdi ki, göstərməməlidir və o cümlədən də satışda, yəni mağaza rəhbərləri onlayn satışa daha çox üstünlük verilməlidir və elə əvvəldə də qeyd etdiyimiz kimi, yəni ötən buraxılışda da qeyd etdiyimiz kimi ticarət yəni obyektləri, o cümlədən də bu cür kitab satılan mağazalar pandemiya dövründə kifayət qədər virusun zərərləri ilə üzləşiblər və elə bununla bağlı suallarımızı hazırda olduğumuz mağazanın, kitab mağazasının ictimaiyyətlə əlaqələr şöbəsinin rəhbəri Sərxan bəyə ünvanlayacağıq ki, bu qərarların tətbiqi və belə deyim ki, ümumiləşdirilmiş belə yanaşsaq ki, o satışın deyək ki, onlayn satışa üstünlük verilməsi və o cümlədən də bu cür yerlərdə oxu zallarının qadağan olması, yəni fəaliyyət göstərməməsi hansı təsirlər göstərəcək? Hər vaxtınız xeyir Sərxan bəy. Hər vaxtınız xeyir olsun. Salamlayıram hər birinizi. Mən artıq qeyd elədim hansı istiqamətdə danışacağıq və ilk olaraq başlayaq ki, zərərlərdən demeyeyim, daha doğrusu təsirlərdən danışaq ki, onlayn satışa keçirilməsi yaxud da ki, offlayn satışın, mağazadan birbaşa satışın qadağan olunması yaxud da ki, digər istiqamətə keçirilməsi hansı cür təsirlər göstərəcək? Deməli, artıq keçən ildən, 2020-ci ildən pandemiyanın başladığı gündən etibarən bunun kitab mağazalarına bir çox təsirlər olub. Bunlardan birisi nədir? Əsas önəmli məsələ, biz kitab təqdimatlarını keçirə bilmirik. Yəni bizim bu hal-hazırda çəkiliş olan Park Akademiya elindəki mağazamızda, filialımızda böyük bir ərazi var ki, biz orada təqdimatlar keçirə bilirik. Amma pandemiya şərtlərinə görə artıq bir ildən çoxdur ki, biz həmin təqdimatları keçirə bilmirik. Amma bunun əvəzində biz alternativ vasitələrdən istifadə edirik. Nədir bu? Biz yazıçılarla onlayn şəkildə imza günü keçiririk və həmin imza günündə yazıçı gəlir mağazamıza, öncədən kitabları imzalayır və biz həmin imzalı kitabları müəyyən yerdə sərgiləyirik. Sonradan oxucular gəlib istədiyi yazıçının imzalı kitabını əldə edə bilir. Və biz davamlı, mütəmadi şəkildə müxtəlif yazıçılarla canlı yayımlar təşkil edirik və bu canlı yayım vasitəsi ilə oxucu ilə yazıçını bir növ virtual şəkildə də olsa görüşdürməyə çalışırıq. Təsirlərində ibarət, təbii ki, bu satışa müəyyən qədər təsir eləyir, amma eyni zamanda da bu müəyyən bir periyoddur, düşünürəm ki, müəyyən bir təcrübədir, müəyyən bir sınaqdır. Bunun təbii ki, mənfi tərəfləri ilə yanaşı, müsbət tərəfləri də var. İnsanlarda artıq bu onlayn alış-veriş təcrübəsi, onlayn alış-veriş mədəniyyəti formalaşır, kartla ödənişə üstünlük verilir və biz də buna uyğunlaşmağa çalışırıq, çatdırılma xidmətindən istifadə edirik. Həmçinin mağazaya daxil olan əməkdaşlar o pandemiyanın şərtlərinə riayət eləməklə mağazaya daxil olurlar. Məsəl üçün, maskadan istifadə olsun və yaxud da ki, ara məsafəsinin gözlənilməsi olsun, kassa önündə xüsusi deyək, xəttin çəkilməsi, əllərin dezinfeksiya olunması kimi bu qaydalara riayət eləməyə çalışırıq. Sərxan bəy, kitab oxumaq, yaxud da ki, kitab satışı bir qədər ölkədə həssas mövzudur da, belə deyim ki, əhalinin marağı baxımına olsun. Onlayn satışda pandemiya səbəbiylə əhalinin maraq göstərdiyi yeni istiqamətlərdəndir. Tətbiq olunması, yaxud da ki, offlayn satışa birbaşa qadağaların qoyulması sizcə ümumi olaraq kitab biznesindən danışaq, yaxud da ki, satışından danışaq ki, necə təsir edəcək? Qısa olaraq buna da aydınlıq gətirsəniz çox yaxşı olardı. Düşünürəm ki, təkcə kitabda yox, ümumiyyətlə hələ Azərbaycanda tam olaraq yəni, nağdsız alış, offline, yəni daha çox online, internet üzərindən alış tam oturuşmuyub. Daha çox insanlar nağd alışı yerində görərək almağı, xüsusən də kitab elə bir məsələdir ki, biraz həssas məsələdir. İnsanlar toxunmaq istəyirlər kitabı, kitabı vərəqləmək istəyirlər almaqdan öncə. Bu baxımdan təbii ki, yerində almaq daha yaxşıdır. Amma əgər şərtlər, mövcud vəziyyət bizdən bunu tələb edirsə, biz bu şərtlərə riayət etmək məcburiyyətindəyik, yəni bu vəziyyətə alışmaq məcburiyyətindəyik. Bunun təsirləri olacaq təbii ki, amma inanıram ki, düşünürəm ki, bu peyvəndləmə, yəni bu vaksinasiya prosesi sürətləndikcə artıq açıq havada maskalar yığışdırılıb və düşünürəm ki, bu açılma prosesi qarşımızdakı günlərdə daha da artar, daha da yaxşılaşar. Məsələn, biz mağaz əməkdaşlarının artıq demək olar ki, hamısı vaksin vurdurublar, peyvənd vurdurublar. Yəni bu səpkidə bizim sətəm əməkdaşımız tərəfindən lazım olan tədbirlər həyata keçirilir. Düşünürəm ki, bunu yaxşı bir formada, müsbət bir formada keçirə biləcəyik. Çox sağ olun, təşəkkür edirik Sərxan bəy. Belə Rəhman və Fidan, çatdıracaqlarım bu qədər. Son olaraq da qeyd edim ki, operativ qərargahın sonuncu qərarları ilə bağlı olan kitabxanalarda kitab satışının onlayn formaya keçirilməsi, o cümlədən də oxu zallarının fəaliyyətinin dayandırılması istiqamətində olan məsələlərə aydınlıq gətirməyə çalışdıq. Çatdıracaqlarım bu qədər, sözü siz ötürürəm.
Çox sağ ol, Rəvanə. Çox maraqlı, həm də aktual bir məsələ idi kitab həvəskarları üçün. İşlərində uğurlar arzuluyuruq. Həmkarımız Rəvanə Səmədova kitabxanadan oxu zalları ilə bağlı son qərarı danışdı və əməkdaşların fikirlərini həm də bizimlə, sizinlə eyni zamanda bölüşdü. Biz isə canlı efirimizə davam edirik. İş vaxtı proqramını izləyirsiniz. Sizə xəbərini verdik. Təhsil tələbə krediti fondu yaradılır. Artıq nizamnama kapitalı da təsdiqlənib və fond necə maliyyələşəcəyi bu istiqamətləri də təqdim etmişdik sizə. Amma xəbərin əsas istiqamətlərindən biri də bu təhsil sektoruna necə təsir göstərəcək? Bu kredit fondundan kimlər yararlana bilər? Düzdür, tam detallı məlumat yoxdur, amma biz bunu təhsil eksperti ilə danışmaq istəyirik. O baxımdan ki, burada mexanizm necə qurulsa bizim üçün daha faydalı olar və digər ölkələrin, aparıcı ölkələrin təcrübələri varsa o təcrübələrdən nələri götürüb tətbiq etməliyik. Təhsil eksperti Elçin Əfəndi bizi birbaşa bağlantıda gözləyir. Elçin bəy, xoş gördük sizi. Salam, hər vaxtınız xeyir olsun. Salamlayırıq, Elçin bəy. Deməli, burada mən müvafiq bəndlərlə tanış olmağa çalışıram, amma düşünürəm ki, siz daha yaxşı izah eləyə bilərsiniz. Bu fondun əsas, bu fondun yaradılmasının əsas məqsədi nədir və özünü necə göstərəcək, təhsilə necə töhfə verəcək? Məlumunuz olduğu kimi artıq ölkə başçısı tərəfindən sərəncam imzalandı və sərəncamda da qeyd olunduğu kimi ölkədə təhsil alan, yəni sosial həssas qrupa daxil olan tələbələrin təhsilin əlçatanlığını təmin etmək məqsədində sırf bu fond yaradıldı. Fondun yaradılmasının da başlıca məqsəd, hansı ki, bilirsiniz, hər il bizim nesin yüzlərlə tələbəmiz təhsil haqqını ödəyə bilmədiyi üçün universitetlərdən kənarlaşırdı və ya təhsilini dayandırırdı. Amma artıq təhsil kreditinin formalaşması ilə, onlara bu kreditlərin ayrılması ilə həmin tələbələr rahatlıqla təhsillərini davam edə biləcəklər və təhsil krediti götürdükləri dövrdən sonrakı mərhələdə hissə-hissə onlara götürdükləri kreditin məbləğini geri qaytarmaq imkanı veriləcək. Beynəlxalq təcrübədə də təbii ki, bu barədə var, bu barədə sonra danışarıq, amma ümumi mənzərəni biz diqqətə alsaq, bu düşünürəm ki, qarşılıqlı vaxtda ümumiyyətlə plan yerlərinin artması gətirib çıxarılacaq. Eyni zamanda təhsil almaq istəyib də sırf maddi cəhətdən, yəni ailənin maddi imkanları zəif olduğu üçün təhsil ala bilməyən yüzlərlə tələbənin təhsilə marağın artmağına gətirib çıxarılacaq. Yəni, düşünürəm ki, təhsil alanların sayı çoxluğuna bu sözün həqiqi mənasında ciddi mənada təsir göstərmiş olacaq. Təbii ki, dövlət başçımızın bu fərmanından sonra gözlənilən odur ki, bu istiqamətdə tez bir zamanda müxtəlif işlər görülsün və bir mexanizm formalaşsın. Qeyd etdiniz ki, beynəlxalq təcrübədə var, bunu da danışarıq. Danışaq elə indi ki, hansı məsələn təcrübə daha yaxındır bizə və onu tətbiq etsək təhsil sahəsində sırf bu tələbə krediti fondunun işləkliyi baxımından, mexanizmin işləkliyi baxımından biz daha çox yararlanarıq. Bilirsiniz, yəni verilmiş sərəncamdə fondun nizamnaməsində 7 nəfərdən ibarət bir şuranın ümumiyyətlə yaradılması nəzərdə tutulur. Əsas 3 nəfər idarə heyətinin sədri və onun müavinləri əsas nəzərdə eləyəcək. Təhsil nazirinin tabeliyində olacaq bu qurum. Və düşünürəm ki, bu qurumun, yəni ölkəmizə hansı ki, təhsil kreditləri fondu beynəlxalq təcrübədən yararlanarsa, o zaman yaxşı olar ki, məsələn, Avropa ölkələrindən bir listəsində tələbələrə ayrılmış krediti tələbələr ya təhsil haqları müqabilində ödəyirlər və yaxud da onlar gələcəkdə oxuduqları universitetlərdə işə cəlb olunurlar, yəni əmək fəaliyyətinə başlayırlar və yaxud da təhsil tələbə kredit fondu müvafiq şirkətlərlə əməkdaşlıq edərək, yəni aralarında bir memorandum və bir saziş bağlayırlar və onların öz tələbələri, yəni universitetlərin tələbələri həmin şirkətlərlə çalışmaqla öz kreditlərini ödəyirlər. Düşünürəm ki, gələcəkdə sırf təhsil krediti götürmüş şəxslərin işlə təmin olunması və onların kreditlərini geri qaytarması üçün, yəni bu təcrübədən yararlanmaq olduqca əlverişli bir imkan yaradır. Elçin bəy, burada kreditlərin qaytarılması mərhələsi bəs necə tənzimlənməlidir? Nəzərə alaq ki, məsələn, tələbələr bir çox hallarda işləmirlər. Bunun üçün xüsusi şərtlər, xüsusi güzəştlər tətbiq ediləcək, yoxsa necə? Əsasən, bir daha deyim, sosial həssas qrupa daxil olan tələbələr üçün nəzərdə tutulur bu kreditlər, hansı ki, təhsil haqqını ödəyə bilməyən tələbələr. Və burada prezidentin sərəncamına əsasən, hər il ali təhsil müəssisələrinə qəbul olan ödənişli təhsil alan tələbələrdən ən yüksək məbləğ nə qədər isə illik təhsil haqqı. Ondan yuxarı kredit təqdim olunmur. Məsələn, deyək ki, ən yüksək məbləğ hal-hazırda bildiyimiz kimi 6500 manatdır
Yəni ondan aşağı da təkcidə 800 manatdan 1000 manatdan başlayır, maksimum məbləğ 6500 manatdır. Yəni bir tələbiyə verilə biləcək maksimum kredit sayı məbləği daha doğrusu 6500 manatdır. 6500 manatın deyək ki birinci kursa qəbul olan tələbə bu krediti götürdüsə, yəqin ki universitet bitirənə qədər bunu qaytarmalıdır günlə. Və ya da sonuncu kurslarda oxursa, üçüncü və ya dördüncü kurslarda oxursa, o tələbə də həmin universitet bitirdiyi dövrdə geri qaytarmalıdır. Amma sözünün açığını desək, hal-hazırda sırf bu qaytarılma mexanizmlə bağlı hər hansı bir müddəa öz əksini taxmayıb sənəncamda. Düşünürəm ki, bu artıq təhsil tələbə kredit fondunun müəyyən edəcəyi səlahiyyətlər çərçivəsində olacaq. Yəni tələbələr həmin krediti hansı müddətə geri qaytarmalıdırlar. Bu barədə yəqin ki, ayrıca bir açıqlama veriləcək həmin fond tərəfindən. Amma ümumi düşünsək, yəni birinci kurs tələbəsi təqris, yəni universitet bitirdiyi dövr ərzində, bitirəcəyi daha doğrusu dövr ərzində krediti geri qaytara bilər. Və yaxud da bitirib və hələ də krediti qaytara bilmirsə, təbii ki, onun işlə təminatı mümkün ola bilər və yaxud da işlədiyi əmək fəaliyyətinə başladıqdan sonra kreditləri verə bilər, yəni borcu qaytara bilər. Elçin bəy, burada sosial həssas qruplar nəzərə alınaraq fərman verilib, bu aydındır. Bəs seçim necə həyata keçiriləcək? Yəni, pullu təhsil alan bütün tələbələr kredit ala biləcəklər düşünürsünüz, yoxsa burada da xüsusi bir seçim mərhələsi olacaq? Fikrimcə xüsusi kriteriyalar olacaq burada da, çünki əgər... Sən seçəcəklər, bu özü də maraqlıdır. Bəli, məsələn, hər il qəbulu biz nəzərə alsaq, yəni qəbul planı, deyək ki, 45 min nəfər ali təhsil almaq üçün birinci kursa qəbul olur və bunun da təxminən 21 min, 22 min nəfəri dövlət sifarişindən qəbul olur. Təxminən deyək ki, yarısı pulsuz yerlə qəbul olur. Yerdə qalan digər yarısı isə ödənişli əsaslarla təhsil alır. Ödənişli əsaslarla təhsil alanlar da hər kəsin bu şamil olunmur. Məsələn, birinin imkanı var və o rahatlıqla təhsil haqqını ödəyə bilir. Amma müəyyən bir insanlar var ki, onlar təhsil almaq istəyir, sadəcə təhsil haqqını ödəyə bilmir. Sırf həmin şəxslər üçün nəzərdə tutulacaq bu. Burada əsasən süni veriləcək kimlərə, sosial əsas qrupa daxil olan əhali, hansı ki o təbəqəyə daxildir, zaten bilir ki, məcbur köçkünlər təhsil haqqı ödəmirlər, şəhid ailələridir, Allah şəhidlərimizə rəhmət etsin, yəni onların övladları təhsil haqqını ödəmirlər. Burada xüsusi diqqətə alınacaq, məsələn, birinci, ikinci qrup əlilli olan şəxslər, nəzərə alınacaq sağlamlıq imkanları məhdud olan şəxslər, hansı ki, deyək ki, universitetə təhsil almaq hüququ var, amma deyək ki, sağlamlığı ona imkan verir ki, o təhsil ala bilsin, amma ali məktəbi qazanıb bu şəxslərə şamil olacaq. Və yaxud da valideynlərinin birini itirmiş, digəri əlli olan şəxslər, valideynlərinin hər ikisini itirmiş şəxslər, bütün bu qəbildən olan tələbələrə düşünürəm ki, şamil olacaq və belə şamil olunması da mənim fikrimcə daha məqsədə uyğun olar. Çünki hər kəsən birbaşa bu kreditdən yararlansın və təhsil haqqını belə deyək, təhsil haqqı dövlət tərəfindən ödənilir, kredit olaraq ödənilir deyə düşüncəsi ilə yanaşanlar çox olacaq deyə. Fikrimcə bu şəkildə olması daha məqsədə uyğun olar. Elçin bəy, çox sağ olun, təşəkkür edirik. Bizimlə bağlantı yaratdınız və təfərrüatlar barədə öz şərhlərinizi bildirdiniz. Çox sağ olun. Tamaşaçıların diqqətinə çatdırım ki, təhsil eksperti Elçin Əfəndi bizimlə birbaşa bağlantıdaydı. Təhsil tələbə kredit fondu yaradılır. Bu təhsil sektoruna necə təsir göstərəcək? Hansı tələbələr, hansı kateqoriyada olan tələbələr daha çox yararlana biləcək bu fonddan? Bir çox məsələləri müzakirə etməyə çalışdıq. Hə, indi qayda, dünən böyük həvəslə danışdığımız bir mövzuya mən belə başa düşürəm ki, əslində bu içdən gələn bir şeydir, ürəkdən gələn bir şeydir. Təriflər yağdırırdıq, müsbət tərəflərdən danışırdıq. Hətta studiyamızın qonaqları, hansı ki Türkiyədən gələn qonaqlardan söhbət gedir, onlar da inanırdılar. Biz onlardan daha çox inanırdıq, alınmadı. Söhbət Türkiyə milli komandasının ikinci turdakı oyunundan gedir. Təəssüflər olsun ki, bu milli komanda Türkiyə, baxmayaraq ki, doğma meydanda oynayırdı, indi belə adlandıraq, çünki onlara bu əlavə güc verməli idi. Təəssüflər olsun ki, məğlub oldular Bakı Olimpiya stadionunda, çünki Türkiyə prezidenti də oyunu izləyirdi, Azərbaycan prezidenti də oyunu izləyirdi. Yəni, bunlar heç biri kömək olmadı, əlavə güc qatmadı Türkiyə millisinə. Düzdür, bu oyunda məğlub oldular, amma qarşıda bir oyunda var. Bilmirəm, orada qələbə qazana bilərlər və yaxud qazansınlar da nəsə dəyişəcək yoxsa yox. İnanmıram. Türkiyə-İsveçə qarşılaşması olacaq iyunun 20-sində. Onu da izləyərik, çünki qardaş ölkənin oyunçuları oynayacaqlar və Bakı Olimpiya stadionunda təbii ki. İyunun 20-si həm Türkiyə-İsveçə qarşılaşması
çatışması var. İşin bir tərəfində, bir başqa tərəfinə daha doğrusu gündəm məsələlərindən biri də iyunun 20-sində Ermənistanda növbədən kənar parlament seçkiləri keçiriləcək. Artıq 3 gün qalıb. Hazır ki, vəziyyəti dəyərləndirəndə görürük ki, yeni xaotik vəziyyətdir. Tərəfdar yığmaq üçün bir çoxları müxtəlif açıqlamalar verirlər. Eyni zamanda ötən gün cənab Erdoğan Bakıda olarkən bizim Milli Məclisimizdə çıxış eləyərkən də bir sıra mesajlar verdi. Ermənistanın artıq ağırlaması istiqamətində onların altılı platformada iştirakı və bir məna olaraq qeyd etdi ki, əgər ağırlarını başlarına toplasalar, onlar buradakı əməkdaşlıqlardan yalnız qazana bilərlər. Bütün bu istiqamətlərə danışmaq istəyirik. Ermənistandakı seçkilərdən yola çıxaraq müzakirəyə başlayacağıq. Bizi birbaşa bağlı Toplantıda siyasi şərhçi Əhməd Əlili gözləyir. Əhməd bəy, xoş gördük sizi. Minnətdarım, çox sağ olun dəvətçinin. Əhməd bəy, sizi salamlayırıq ARB24-dən və təbliğat, təşviqat işləri davam edir. Ermənistanda seçkilərlə bağlı dünən idi, səhv etmirəmsə, Ermənistanda Paşinyanın seçki, daha doğrusu seçiciləri ilə bir toplantısı oldu, aksiyaydı. Və orada qeyd etdi, şirkətlərdən birinin adını çəkdi, həmin şirkət də xarici ölkələrdən birinə məxsusdur. Dedi ki, orada... Yəni, şirkət daxilində işçilərə deyiblər ki, siz Paşinyana nə badə səs verəsiniz, onun rəqiblərinə, müxaliflərə səs vermək lazımdır və həmin şirkət əməli başlı aksiyada hədələdi. Bilmirəm, siz məqaləni oxumusunuz yoxsa yox. Nəysə, mən bunun üzərində çox danışmaq istəmirəm. Son prosesləri sizdən öyrənmək istəyərəm ki, Paşinyanın və digər şəxslərin hansı ki namizədlərdir, vəziyyətləri necədir? Son mövcud vəziyyətlərindən söhbət gedir. Gəlin birinci növbədə o şirkətlər barəsində danışaq. Məsələlər barətdir ki, 2 il yarımlıq hakimiyyəti dövründə Nikol Paşinyan, yəni müharibəyə qədərki hakimiyyəti dövründə Nikol Paşinyan çox vacib adamları incidə bilib, varlı adamları incidə bilib, həmçində bir çox hallarda ayrı-ayrı diaspor nümayəndələrinə aid olan demək, insanları incidə bilib. Ona görə də hal-hazırda həmin insanlar hər vəzlə çalışırlar ki, Nikol Paşinyanın qələbəsi olmasın. Ona görə də hal-hazırda elə bax, orada mən müəyyən ölkələrin məsələyə təsirindən daha çox Ermənistanda olan o şəxslərin və yaxud da ki, Paşinyanın incitdiyi varlı pullu şəxslərin təsirini mən görmək istərdim ki, yəni ki, bax, bu özü bu istiqamətdə biz vəziyyəti dəyərləndirməyimiz daha vacibdir. İkinci, o ki, qaldı məsələlərin iki şəraitdə mövcud durumuna, yəni artıq hamıya bəllidir ki, digər namizədlər hamısı demək olar ki, sıradan çıxıb. Faktiki olaraq hal-hazırda seçkilər Robert Koçaryan və Nikol Paşinyan arasında gedir. Arada bir Ermənistan İctimai Televiziyasında öz fikirlərlə parlayan şəxs Levon Terpetrasyan olur. Yəni hal-hazırda bütün məsələlər bu ətrafda gedir və çalışırlar ki, mümkün qədər də kompromat səs yazıları yazılsın və bununla da gündəmi zəbt edə bilsinlər. Və o demək, seçki yarışında sıradan çıxmış adamlar çalışırlar ki, o formada gündəliyə qayıtsınlar. Amma faktik olaraq hal-hazırda rəqabət Nikol Paşinyan və Robert Koçaryan arasında gedir hal-hazırda və sorğularda, hətta bəzi sorğularda biz Robert Koçaryanın Nikol Paşinyanı üstələdiyini görürük. Yəni, bu özü orada var, özünü göstərir. Ona görə də hətta rəsmi sorğuların nəticəsinə görə Robert Koçaryanın yaxınlarda, yəni yaxın 3 gündən sonra keçiriləcək seçkidə qələbəsi daha mümkün görünür. Amma bununla yanaşı orada bir çox sosioloqlar vardır ki, onlar deyirlər ki, hal-hazırda Ermənistanın daxilində çoxlu sayılı insanlar vardır ki, onlar Nikol Paşinyana səs verəcəklərini deməyə utanırlar. Çünki onu deyən kimi dərhal həmin adamlar tənqid olunurlar, amma bu adamlar Nikol Paşinyana səs vermək niyyətindədirlər. Amma yenə deyim, o utanırlar ki, desinlər ki, məğlub olana, demək, Dağlıq Qarabağ uduzmuş insana səs verəcəklər. Və ona görə də öz səslərini gizlədirlər, hər hansısa bir etiraf eləmirlər və neytral olduqlarını deyirlər. Ona görə də hal-hazırda bu məqamı nəzərə alsaq və həmçinin də nəzərə alsaq ki, administrativ resurslar Nikol Paşinyanın tərəfindədir. Mən düşünürəm ki, hal-hazırda bəzi sorğularda Robert Koçaryanın azca irəli olmasından asılı olmayaraq Nikol Paşinyanın hal-hazırda yəni seçkiləri udma şansı daha çoxdur. Amma seçki sonrakı dövrdə bu vəziyyət Robert Koçaryan tərəfdarları tərəfindən nə dərəcədə qəbul olunacaqdır, bu məsələ var. Mən düşünürəm ki, Robert Koçaryan bundan sonra da Ermənistanın daxilində Nikol Paşinyan tərəfdarlarını terror etməkdə davam edəcəkdir və bu heç də Ermənistanda siyasi sabitliyin gəlib çıxacağı anlamına gəlməyəcəkdir.
Əhməd bəy, eyni zamanda onu da vurğulayaq ki, Şuşada imzalanan bəyannamə, Şuşaya Türkiyə liderinin səfəri, orada keçirilən görüş dövlət başımızla birlikdə yayımlanan görüntü, kadrlar, daha sonra Cənab Ərdoğanın dünən Milli Məclisdəki çıxışı, söylədiyi fikirlər, bunlar hamısı da Ermənistanda bir psixoloji gərginlik yaradıb, güclü psixoloji gərginlik. Onların mediasını izlədiyimiz zaman da görürük ki, kifayət qədər bununla bağlı aqressiv şəkildə xəbərlər də yerləşdiriblər. Sırf bu kontekstə yanaşsaq, sözü gedən hadisələr, məsələlər onlarda seçki qabağı vəziyyətə necə təsir göstərir? Bir, burada bir mənalı olaraq, yəni burada bir neçə fakt var, amma bir mənalı olaraq o aydın olur ki, Ermənistan cəmiyyətində Qarabağda yerləşdirilmiş Rusiya sülh məramlarına böyük inam var idi. Ermənistanda elə düşünürdülər ki, yəni Rusiya orada, yəni onlar özləri də təzyiq etməklə və formada Rusiya orada uzun müddətli qala biləcəkdir. Bu imzalanan sənəd isə onu göstərir ki, o əgər 5 il müddətində orada qalmaq öhdəliyi götürülübsə, bu o deməkdir ki, 5 il sonradan da çıxılacaqdır. Yəni burada Azərbaycanın artıq rəsmi imzalanmış sənədlə hərbi müttəfiqi buna zəmanət verir və bu kontekstdə Ermənistan daxilində o Rusiya sülh məramlarına olan bütün inan növbəti 5 ildən sonra vəziyyətin düzələcəyini olan azca belə bir müəyyən bir işarətin var idi ki, onları xilas edə biləcəklər, özlərini xilas edə biləcək vəziyyətdən bu sıradan çıxmış oldu. Bu özü çox böyük psixoloji bir təsirdir və ona görə də artıq 5 ildən sonra nə cür olacaq sualını daha aktiv formada soruşmağa başlayıblar özlərinə və ona görə də hətta Robert Koçaryanın və digərlərlə Rusiya ilə dərin inteqrasiya getməliyik fikri belə hal-hazırda 5 il sonra orada Rusiyanın rolu Qarabağda nədən ibarət olacaq sualına aydınlıq gətirmir Ermənistan cəmiyyəti üçün. Ona görə bu kontekstdə, yəni bax, çoxlu məqamları var Şuşada olan hadisələrin, amma bu kontekstdə özü çox vacibdir ki, bu nəzərə alınır. İkinci vacib məqam odur ki, yəni artıq ənənəyə çevrilib ki, cıdır düzündə Azərbaycan prezidenti şəkər bura ilə, paxlava ilə çay içirdi daim. Yəni, baxdılar orada içkili içkili rəqs edən Nikol Paşinyana, belə deyim, bir növ əks bir qütübdə belə bir mövqət durdu. İndi isə hal-hazırda orada, yəni ənənəvi o elə Azərbaycan təmları ilə olan süfrənə yanaşı rəqs də oldu ki, bu özü çox vacibdir. Orada elə türkiyəli ayrı-ayrı siyasi mənsublar, Azərbaycandan olanlar, Azərbaycan prezidenti və digərləri hamısının rəqsi olundu ki, bu özü də Şuşada, mən düşünürəm ki, ermənilərə ciddi psixoloji təzyiq etmiş bir məqamdır və unutmaq lazım deyil ki, Şuşa Xankəndidən demək üstünlükdədir ərazi baxımından da, yəni üstündə yüksəklik baxımından da və ona görə də Şuşada olan bütün şənliklər Xankəndindən tam formada görünür və o, mən düşünürəm ki, Qarabağ ermənilərinə də çox aydın mesaj verilib gələcək barəsində və ümumiyyətlə bütün proseslər barəsində. Ona görə bu baxımdan ciddi psixoloji təzyiq olub, var. Amma seçkilərə nə cür təsir göstərəcək, mən düşünürəm ki, elə bu özü müəyyən bir qism insanda yenidən çoxlu suallar meydana çıxardır. Yəni, əgər əvvəlki dövrlərdə Rusiyaya yaxınlaşmaqla öz problemlərini həll edəcəklərini düşünürlərsə, artıq bu onlara da sual, bu onlara sualına cavab vermir. Ona görə də o növbəti qeyri-müəyyənliklər zolağına qədəm qoyur Ermənistan istimaiyyəti və bu proseslər hamısı seçki qabağı dövrdə belə bir əhval-ruhiyyə yaradı burada. Ter Petrosyanın da açıqlamaları oldu. Bu, Koçaryanın əleyhinə olacaq bir açıqlamalardır, danışıqlardır. Koçaryanın bildiyimiz kimi revanşist bəyanatları var, iddiaları var və s. və ilaxır. Amma Petrosyan nə dedi? Dedi ki, dünya həmin ərazilərin hamısını Azərbaycanın bir parçası kimi tanıyır və heç kimdə bir kəlmə artıq, yəni heç bir ölkənin nümayəndəsi də artıq bir kəlmə demədi. Azərbaycan təxmini belə bir ifadə işlətdi ki, öz ərazilərini, ərazi bütövlüyünü təmin etdi. Bu çıxışlar Petrosyanın dilindən çıxan sözləri mən deyirəm, kimin əleyhinə istifadə oluna bilər və kimə mənfi təsir göstərə bilər Ermənistanda seçkiyə saatlar qala? Sözün açığı mən düşünürəm ki, orada bu daha çox kimin əleyhinə işləməkdən daha çox Ter Petrosyan öz xeyrinə işləyən bir sözlərdir. O göstərdi ki, vaxtilə o deyib onun sözünə qulaq asılmayıb, indi isə hal-hazırda yenidən proqnozlar verir.
Ve doğrudan da vəziyyəti Ermənistan daxilində adekvat qiymətləndirə bilən az sayılı insan varsa, onlardan biri de Ermənistanın birinci prezidenti Levon Tripetrasyandır. Ona aydındır ki, artık məsələ Ermənistanın Qarabağ üzərində nəzarətindən və yaxud da Ermənistanın hər hansısa bir ambisiyasının təmin olunmasından getmir. Məsələ hal-hazırda Ermənistanın bir, belə deyim, vahid kimi mövcudluğundan, yəni dövlət kimi də demirəm, müəyyən bir siyasi vahid kimi mövcudluğundan söhbət gedir. Və Levon Tripetrasyan bunu bildiyi üçün də bax, bu cür bəyanatlar verir ki, artıq Qarabağla bağlı olan bütün məsələləri bağlamaq lazımdır. Ermənistanın qarşısında başqa vacib məsələlər durur, onu nizamlamaq lazımdır. O ki, qaldı bu orada, yəni istədi-istəmədi kimin əleyhinə ola bilər? Əlbəttə ki, Robert Koçaryanın əleyhinə işləyən bir məqamdır. Çünki Robert Koçaryana birbaşa ünvanlanmış cavab idi ki, o Robert Koçaryan yeni müharibələr və yeni qurbanlar söz verir. Və əlbəttə ki, Ermənistan cəmiyyəti hal-hazırda yeni müharibədən və yeni qurbanlardan çox ciddi formada qaçmağa çalışırına görə də Levon Tripetrasyanın o sözü Robert Koçaryanın ünvanına deyilmiş o söz əlbəttə ki, Robert Koçaryanın əleyhinə işləyən bir məqam olacaqdır. Bunu Tripetrasyan istədi istəmədi, amma yenə deyirəm, Robert Tripetrasyan o sözləri deyərkən öz xeyrinə işləyə biləcək bir söz demək istəyir. Əhməd bəy, dünən diqqətimizi çəkən bir məsələ də var idi. Hər kəsin gözü Putin-Biden görüşündə idi və bu görüşdə bir çox məsələlər danışıldı. Eyni zamanda Qarabağdakı vəziyyət, Qarabağla bağlı istiqamətləri də şərh etdilər, danışdılar. Düzdür, detallı və geniş bir məlumat əlimizdə yoxdur. Sadəcə təxmin almaq istəyirik sizdən ki, iki böyük güc, iki böyük ölkənin lideri bu istiqamətdə nəyi danışa bilər və onlar bölgəyə hansı töhfələri verə bilərlər? Bilirsiniz, bir, yəni hal-hazırda orada keçirilən görüşlərə baxsaq, biz hamının proqnozlaşdırdığı nəticə yox idi. Yəni orada konkret hərəsində bir şey əldə olunmadı. Əksinə, bu müəyyən bir seriya görüşlərin başlanğıcı oldu. Yəni artıq bəllidir ki, bundan sonra da oxşar görüşlər keçiriləcəkdir. Və ona görə də bax, bunu birinci görüş hesab etmək olar ki, hətta bu zaman nəyisə detallı müzakirə etməyiblərsə, gələcəkdə bu məsələlər daha detallı formada müzakirə olunacaqdır. Və əgər əvvəl elan olunmuşdursa ki, Qarabağ məsələsi ilə bağlı müzakirələr olacaq, görüşdən sonra bu barədə demək olar ki, informasiya olmadı. Bu o deməkdir ki, Dağlıq Qarabağ müharibəsinin nəticələri hamı tərəfindən artıq qəbul olunur. Əgər əvvəl bunu bu və digər formada korrektə etmək istəyən ölkələr var idisə, artıq yoxdur. Hamını məmun edir mövcud durum və nə NATO-da, nə də hal-hazırda Biden və Putin görüşündən sonra keçirilən dövrə, görüşün nəticəsi kimi hər hansısa bir, o belə bir keçən ili, keçən 6-7 ayın vacib hadisəsi barəsində suskunluq onu göstərir ki, Qərbdə də mövcud vəsilə ilə bağlı tam razıdırlar. Və hətta o dərəcədə razıdırlar ki, artıq müəyyən bir Avroatlantik məkan NATO iştirakçıları Türkiyənin Azərbaycana təhlükəsizlik çətiri uzatmasına razılıq verirlər. Yəni, hal-hazırda biz bilirik ki, Türkiyə NATO ölkəsidir və NATO ölkəsi kimi Azərbaycanla imzaladığı müqavilə o deməkdir ki, bu Azərbaycan demək olar ki, NATO-nun əsas, demək, qeyri-NATO əsas müttəfiq statusuna malik olur. Bu statusu əvvəllər yalnız və yalnız ABŞ verib ayrı-ayrı ölkələrə. Hal-hazırda isə bu statusu faktik olaraq Türkiyə verdi Azərbaycana və bu kontekstdə artıq Azərbaycan-Türkiyə alyansını Avroatlantik məkan iştirakçıları öz məqsədləri üçün, öz maraqlarının Mərkəzi Asiyada, Afqanistanda, Pakistanda təmin olunması üçün buradan istifadə etmək niyyətindədirlər. Ona görə də əgər əvvəlki dövrlərdə bax, müəyyən bir narazılıq var idisə ki, Qarabağ müharibəsinin nəticələri ilə bağlı Amerikada, Fransada müəyyən dəyişikliklər etmək istəyirlərsə, artıq bu məsələni gündəliyə elə də ciddi gətirmirlər və Rusiyada artıq elə, yəni Azərbaycan-Rusiya münasibətlərinin elementi kimi Rusiyada bu məsələlərə artıq dəyişiklik etmək istəmir, mövcud reallığı qəbul edib. Ona görə də burada müzakirə olunan məsələlərdə elə hiss olunur ki, elə Dağlıq Qarabağ müharibəsi və onun nəticələri ikinci plana keçir, unudulur, dünya ayrı məsələlərlə məşğul olmağa başlayır və bu da bizim xeyrimizə olan bir məqamdır. Artıq biz reallığı dəyişmişik, hamı da bunu qəbul edibdir.
Əhməd bəy, çox sağ olun. Biz sizə təşəkkür edirik. Ermənistanda seçki öncəsi vəziyyəti biz danışdıq birbaşa bağlantıda. Əhməd Əli ilə siyasi şərhçi bizim suallarımızı cavablandırdı. Seçki bitənə kimi mən belə anladım ki, hələ konkret bir söz demək olmaz. Düzdür. Bəzi məqamlarda Paşinyan lider sayılır, bəzi məqamlarda Kaçaryanın seçilmə ehtimalı da bəzi məqamlarda vurgulanır, amma yenə də seçkinin nəticəsi tam olaraq nəticə barədə danışmağımıza əsas verən amillərdəndir. İyunun 20-sində Ermənistanda növbədən kənar parlament seçkiləri keçiriləcək. Bu arada xəbəriniz olsun ki, Fövqəladə Hallar Nazirliyi gözlənən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət eləyib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə iyunun 18-dən 19-u səhərədək ölkə ərazisində xüsusilə Bakıda və Abşeron yarımadasında güclü külək əsəcəyi proqnozlaşdırılır və Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək güclü küləyin səbəb ola biləcəyi təhlükələrdən qorunmaq üçün diqqətli olmağı və müvafiq təhlükəsizlik qaydalarına ciddi əməl etməyə tövsiyə edir. Bu arada Yaponiyada pandemiya şəraitində idman tədbirlərinin keçirilməsi qaydası Tokyo yay olimpiya oyunlarına da şamil ediləcək. Bu barədə ölkənin baş naziri açıqlama verib. Bildirib ki, yerli tamaşaçılar müəyyən tələblərə cavab vermək şərti ilə yarışa qatıla biləcəklər. Nazir stadionları və idman obyektlərini ziyarət edən azarkeşlərin tibbi maska taxmalı olduqlarını, onların yüksək səslə qışqırmalarının qadağan ediləcəyini vurğulayıb. Onun sözlərinə görə, yaxın vaxtlarda tamaşaçılar üçün müvafiq qaydalar toplusu hazırlanacaq. Bir məqamı da vurğulayım ki, hökumət idman tədbirlərinin pandemiya şəraitində keçirilmə qaydalarını tezli ilə təsdiqləmək niyyətindədir. Bu qaydalar arenalarda tamaşaçı sayının 10 mini keçməməsini təmin edir. Və salam, bu son xəbər idi, yoxsa yenə xəbərim var? Yox. Növbəti saatda xəbərləri, yenilənən xəbərləri tamaşaçılarımızla bölüşərik. İkinci hissəni yekunlaşdırırıq. Bir neçə dəqiqədən sonra İş Vaxtı proqramının üçüncü hissəsində görüşəcəyi odur ki, gözünüz bizdə olsun, görüşənədək.